1990-cı illərin əvvəlləri Azərbaycanın çox təlatümlü bir dövrü idi. Həmin dövrdə Azərbaycan yenicə müstəqilliyi əldə etmişdi. Eyni zamanda qarşıda köhnə sistemin dağılması, milli dövlətçiliyin yaranması kimi çox ciddi bir tarixi vəzifə dururdu. İnsanların yaddaşlarından silinməyib ki, Sovet İmperiyasının dağılmasının real olduğu bir zamanda Azərbaycanda bir sıra qüvvələr Moskva pərəst siyasətlərini davam etdirirdilər. Azərbaycanın yenə də hər hansı bir mərkəzdən idarə olunması ideyası tərəfdarları kimi çıxış edirdilər. Səs qəzeti məhz belə bir mürəkkəb tarixi dövrdə həyata vəsiqə aldı. Qəzetin əsas fərqləndirici xüsusiyyətlərindən biri məhz o oldu ki, 1990-cı illərin fərqli, alternativ fikirlərini öz səhifələrinə gətirməklə Azərbaycan Xalq Hərəkatında və Milli Azadlıq Hərəkatında fikir pluralizmini, söz və düşüncə azadlığını təmin etmiş oldu. Səs qəzetinin meydana gəlməsi o zaman Azərbaycan cəmiyyətində sözün həqiqi mənasında insanların ehtiyac duyduğu yeni bir səsin eşidilməsi demək idi. Təbii ki, hər bir yenilik cəmiyyətdə müqavimətlə üzləşir. Səs qəzeti yaradılanda bəzi qüvvələr tərəfindən təzyiqlərlə üzləşdi. Ona görə ki, bu qəzet müstəqillik ideyasının carçısı idi. Digər tərəfdən Səs qəzeti Heydər Əliyev ideyası ətrafında insanların toplaşmasına xidmət edirdi. Səs qəzeti Azərbaycan səfərlərin səsini, azad fikirli, sağlam düşünən ziyalıların səsini xalqa çatdırırdı. Ən başlıcası isə Səs qəzeti cəsarətlə, təqib və təzyiqlərdən çəkinmədən, əsl milli mətbuat təzyiqkeşliyi ilə nəşr olmağa başladı. Bunun da nəticəsi idi ki, 1991, 1992, 1993-cü illərdə qəzetə qarşı o dövrki hakimiyyət dairələri, ayrı-ayrı siyasi qüvvələr tərəfindən dəfələrlə baskılar, təzyiqlər, hücumlar edilirdi. Ona görə ki, Səs qəzeti müstəqil yönümlü idi. Fikir pluralizmini, söz və düşüncə azadlığını ortaya qoymuşdu. Azərbaycan həqiqətlərini yazırdı. Xalqın səsinə, harayına səs verirdi. Onun mənafiyini ifadə edirdi. Səs qəzetinin Azərbaycanın mətbuat tarixində özünə məxsus yeri və əzəmətli xidmətlərindən biri də Ulu Öndərimiz Heydər Əliyev şəxsiyyətinin və ideyalarının Azərbaycan vətəndaşları arasında geniş şəkildə yayılması ilə bilavasitə əlaqədardır. Bunun nəticəsi idi ki, ölkə ziyalıları, sağlam düşüncə sahibləri o illərdə Azərbaycan dövlət müstəqilliyini məhv olmaqdan, fəlakət və tənəzzüldən xilas etmək üçün 1992-ci ilin oktyabr ayında Səs qəzeti vasitəsilə xalqımızın yeganə ümid yeri olan ümummilli liderimiz Heydər Əliyevə müraciət etdilər. Fərəhləndirici alır ki, ümummilli liderimiz Heydər Əliyevin ziyalılara ünvanladığı cavab da məhz Səs qəzetində dərc olundu. Səs qəzeti artıq tarixə düşmüş bir qəzetdir. Buna görə ki, Səs qəzeti hələ mənim üçün çox əziz qəzetdir ki, ilk dəfə 1990-cı ilin fevral ayında mən Azərbaycanda o vaxt hələ kommunist hakimiyyəti devrində
Ali Sovet'te çıkış edenden sonra benim çıkışımı, kulaklarım hem çıkışım hatırınızdadır, çok böyle çalıştılar, hürmetten salsınlar ve ona karşı çok tahribatlar ettiler ve onu derc etmeyi teşkil edemirdiler ama ona lazım ki o derc olsun, Ses Gazetesi'nde derc olundu. Bugün Azərbaycanda azad və müstəqil mətbuat mövcuddur və Səs qəzeti azad mətbuatın bir parçası olaraq bugün öz missiyasını şərəflər yerinə yetirir. Qəzet öz ideyasına sadiq qalaraq xalqımızın ümumili lideri Heydər Əliyev ideyalarına və möhtərəm prezident İlham Əliyevin Ilə prezident seçkiləri ərəfəsində Səs qəzetinin bazasında cəmiyyətə obyektiv, qərəzsiz informasiya çatdırmaq məqsədi ilə Səs informasiya agenti yaradıldı. Hazırda Səs İnformasiya Agentliyi ölkədə kifayət qədər nüfuz qazanmış agentliklərdən biridir. Bütün həftə boyu 3 dildə xəbərlər hazırlayıb yayan agentliyin əsas prinsipləri operativlik, dəqiqlik və tərəfsizlikdir. Ölkənin xəbər məkanında öncüllərdən olduğu artıq hər kəs tərəfindən qəbul olunan faktdır. Agentliyin bütün ölkəni əhatə edən büroları bir neçə xarici ölkələrdə təmsilçilikləri fəaliyyət göstərir.
2011-ci ilin yanvar ayında Səsin 20 illiyi münasibətilə ölkə prezidenti cənab İlham Əliyevin qəzetin bir neçə əməkdaşını əməkdar jurnalist Fəxri adı və tərəqqi medalı ilə təltif etməsi, səsçilərə ünvanladığı təbriki, hələ o dönem 20 illik bir tarixi olan bu nəşrə hörmət və eytimadın verilən dəyərin ən yüksək göstəricisiydi. Həmin təbrikdə də Səs qəzeti ümumili lider Heydər Əliyevin sevdiyi qəzet kimi xarakterizə olunurdu. Müasir Azərbaycan mətbuatını Səs qəzetindən ayrı təsəvvür etmək mümkün deyil. Səs qəzeti özünü təkcə tarixi ilə öyünmür, həm də Azərbaycanın mətbuat orqanları içərisində bugün də özünə məxsus yeri var və öz missiyasını şərəflə həyata keçirir. Ölkəmizdə mətbuat sahəsində baş verən dəyişikliklər Səs qəzetində də özünü göstərir.
kazanmış bir gazettir. Ve görürüm ki son vaxtlarda özünün xüsusiyyətini itirmədən o modernləşir, yaxşılaşır ve arzu edirəm ki daha da modernləşsin ve yaxşılaşsın.